12 11-lə davam edək. Cərgələrdən birində bütün sözlər amonyum kimi işlənə bilər. Variant B niyə B? Məsələn, ləpə. Biri var ə, dənizdəki ləpə, biri var qosfunda ləpəsi. Aşıq, sümük mənasında bir də var aşıq. Ə, məsələn, sənət mənasında aşıqəl əskər. Bağlı, qapı, bağlı, bostanlı. Əqrəb, məsələn, heyvan mənasında var, bir də var əqrəb sağ, nəqrəb. Variant oldu B variantı. Həmişə bir-birini əvəz edən sinonimlər 1 və 4. İndi baxaq. Biz bilirik ki, sinonimlər mütləq ola bilər və nisbi ola bilər. Nisbətən əvəz edirəmsə, deməli bu nisbidir. Yəni 3-cü belə deyək də variant nisbidir. Niyə? Gözəl əsər ola bilər amma görçək əsər ola bilməz. Yəni nisbətən əvəz etmə var. Nə deməkdir bu? Məsələn, gözəl qız, görçək qız. Burda əvəz etdi. Amma gözəl əsər, görçək əsər də əvəz etməz deyə bu tip sinonimlərə mən nisbi deyirəm. Yəni arada əvəz eləyəcək, arada əvəz eləməyəcək. Aha, iki ümiyyətlə olmasın. Niyə? Çünki çiğ və bişməmiş ümiyyətlə ən nisbətində qalmıblar. Çiğ sifətdir, bişməmiş fel sifətdir. 1 4 A variantı. Sual 13, variant D. Niyə D? Ə biri var bizim bağda işlətdiyimiz bel, əşya mənasında, yəni bu lopatka, bizim bildiyimiz lopatka. Bir də var insandakı bel. Bəstə isimdir, bir də var bəstə boy, sifətdir. İsim kimi, məsələn, musiqi bəstələmək, musiqi bəstəsi. Sağ tərəf sağmaq feili. İncə, mirvəri mənasında biri var incimək feili. Üz, üzmək feili biri var insanın üzü. Variantdir. Sual 14. Çox mənalı sözlər olan variantı seçək. Burada 2 cavab da uyğundur. Həyat löyfəsi, gəminin burnu, soyuq münasibət, e, dolu adam, qara bəxt, böyük vəzifə. A və B. Hansı cümlədə məcazi məndaşlıq işlənmiş söz var? Qutu ağır ola bilər. Çörək isti ola bilər. Dəsmal quru ola bilər. Çay şirin ola bilər, amma göz iti ola bilməz. Çünki gözün iti olması üçün göz nə isə kəsməlidir bıçaq itidir, deməli bıçaq nə işə kəsir. Qayçı itidir, deməli qayçı nə işə kəsə bilər. Mişar itidir, deməli mişar nə işə kəsə bilər. Bir şeyin həqiqi mənada işlənməsi üçün o ə, öz funksiyasını həqiqətən də icra et etməlidir. Etmirsə deməli məcazidir. Variantdir. Həm omonim, həm də çoxmənalı kimi işlənən söz hansıdır? B variantı burun. Ə coğrafi termin var, bir də var insandakı burun. Bel, lapatka mənasında var, bir də var insandakı bel. Boğaz coğrafi termin kimi var, bir də var insandakı boğaz. Bunlar omonim. Bir də var çoxmənalı. Gəminin burnu, Ə, bel bağlamaq, köynəyin boğazı. Variant oldu B variantı. 17. Səf olan fikri istəyir. Ə, D variantı niyədir? Mənim Beləm, yenə yazmadım. Bir dəqiqə. Aha, deyə variantın niyədir? Sinonimlər quruluşu heç bir zaman fərqli olmaz, hər zaman eyni qalmalıdır. A variantına baxaq. Nisbi və mütləq olur, bəli, bayaq danışdıq. Həmişə bir-birini əvəz edir? Xeyr, axı nisbi və mütləq olur. Deməli, nisbətən əvəz etdiyi məqamlar da var. Böyük iri quruluşca fərqlidir. Bəli, böyüməkdən böyük düzəltmədir. Daha doğrusu böyüməkdən Bir dəqiqə. Aha. Böyüməkdən böyük, bəli, quruluşca fərqlidir. Sinonimlər yalnız eyniliksəsinə aid olur? Bəli. Variant D variantı səhv idi bizdən. Yanlışdır. Amonimlər yalnız həqqi mənada olur? E, yanlışdır. Hər zaman həqqi məndə olur. Bəli, hər zaman. Çünki məcazi olsa, çox mənalı ilə onların bir fərqi qalmaz. Frazeoloji birləşmələr formada dəyişə bilər. Bəli, məsələn, can verənlərin çoxu. Deyirik də bütün sözlərin qrammatik mənası var. Bəli, bütün sözlərin leksik mənası yoxdur, düzdür, amma bütün sözlərin qrammatik mənası var. Antonimlər heç bir zaman fərqli nitq tərsi ola bilməz. Variant D. Leksik mənası olan bütün sözlər həqqi mənaya malikdir. Bəli bir sözün həqiqi mənası var ki, ağlıma bir şey gətirə bilərəm ki, deməli həmin sözün leksik mənası varmış sayılır. Belə. Hansı fikrin əvəlinə bütün sözü əlavə etsək fikir doğru doğru olar. Yəni 5 variantın əslində 5-də düzdür, amma istisnası olmayan bir variantımız var deyə ona qarşısında bütün sözünü əlavə edə bilərik. Yəni fikrimiz dəyişməz. Eyni mənalı sözlər omonimdir. Bütün eyni mənalı sözlər omonimdir. Xeyr. E, a, mən e, biraz cümlədən səhv oxuram. Eyni mənalı sözlər sinonimdir. Bütün eyni mənalı sözlər sinonimdir. Belə yazılsa siz də düzolar, xeyr. Niyə düz olmaz? Çünki hər mənası eyni olan sinonim olsa, bəs mən nitq hissəsində baxmalı idim axı. Nitq hissəmiz də eyni qalmalı idi. Deməli bütün eyni mənalı sözlər e, deməli sinonim sayılmaz. Bəziləri sayılır, bəziləri yox. Bütün məcazi məna olan sözlər sabitdir? Xeyr. Mənə sabit olması üçün birləşmə lazımdır. Bütün məcazi məna olan sözlər sabit deyil. Yəni hər belə desəm, məcazi məna olan söz frazeoloji sayılmır axı. Bütün frazeoloji sözlər məcazidir, o yerində. Amma hər məcazi söz frazeoloji sayılmaz. Sözlər məcazi mənaya malik olur. Bütün sözlər məcazi mənaya malik olur? Xeyr. Bütün sözlər məcazi olmaya də bilər. Bütün amonimlər eyni nitqsinə aid ola bilər? Xeyr, həm eyni, həm də müxtəlif ola bilər. Bütün frazeoloji birləşmələrin tərkibindəki sözlər məcazi məna da olur. Bəli. Çünki nə olur olsun, əgər söhbət frazeoloji birləşmədən gedirsə, orada artıq məcazi mənalı ifadə var sayılır. Nəzakət sözünün leksik təhlilindəki doğru fikri seçək. Variant A. Deməli, Nəzakət sözünün sinonimi yoxdur. E, niyə sinonimi yoxdur ki, məsələn, incəlik mənasında ola bilər. Nəzakət incəlik. Çünki nəzakət də isimdir, incəlik də isimdir. Bəli, uyğun da gəldi. Amoniymdir. Xeyr, amonim ola bilməz. E, Ümumişlək söz deyil. Niyə ki, mən nəzakət deyəndə e, çox insan başa düşür. Deməli, ümumişləkdir. Ümumi işlək. Hər kəs tərəfindən işlədilən sözdür. Tək mənalı sözdür. Ə bəli, tək mənalıdır, başqa bir mənası yoxdur. Məcazi mənada işlənə bilər? Xeyr, məcazi bir mənada işlənə bilməz. Həm də D və E bir az elə bir variantlardır ki, ikisindən biri dəqiq düz olmuş sayılmalıdır, çünki tək mənalı söz və məcazi məndə işləmək bir-birinə zidddir, də belə deyək. Ya variantımız D-dir, ya da E-dir. Tək mənalı sözdür. Bəli, nəzakət deyəndə mən onu məcaziləşdirə bilmərəm. Yəni çox mənalı edə bilmərəm. Variant oldu D variantı.